Salam, Bakıq Time tez topluluğu. Aili tohumlu bitkilər bölməsindən 83-cü məsələnin izahına. Məsələnin şərtində deyilir ki, pağlı, çüçnəcər və qatırquyruğu bitkiləyinin bərabər sayda dişi gametləri mayalanıb. Buna görə mən bunların hər birinə x yazıram. Mayalanma prosesində bilavasitə iştirak edən haploid xromosom dəstli hüceyrələrin sayı 450 olarsa, mayalanmış yumurta hüceyrələrinin birdən sayını soruşur ploid örtülü toxumlu bitki olduğuna görə mayalanmada iştirak edirdi 4 hüceyrə. Onlardan biri mərkəzi hüceyrə idi, o diploid xromosom dəstli idi. Yerdə qalan 3 dənə hüceyrə, yəni 2 sperm və 1 yumurta hüceyrəsi haploid xromosom dəstli olduğuna görə bura mən 3x yazıram. Kökünar və sər çırpak toxumlu bitkilərdə onlarda bir yumurta hüceyrə və bir sperm iştirak edirdi. Ona görə hərəsinin 2x yazacağam, çünki onların hər biri haploid xromosom dəstli olurdu. Qatır qoyuluğu da qıjıd qıjıradam. Bir erkek qamet və bir dişi qamet mayalanı. Həcvi haploid xromosom dəstli olduğuna görə 2x yazıram. Bərabərdir. Deməli 9x edəcək. Bunlarınsa deməli xromosomların cəmi 450-yə bərabərdir. Burada x bərabərdir 50 edəcəkdir. 50 dənə palıd yumurtalı palıd yumurtalı çiyləci. Burada 50 dənə kükünarın, 50 dənə sərvin və 50 dənə də qaçır quyruğunun yumurtalı çiyləci olacaqdı. Buların cəmi nə qədər bizdən? Cavab 200.